Mətbuat haqqında qanun qəbul edildi, amma bundan sonra da Azərbaycanda dezinformasiya başa alıb gedir. Adi bir deputat həmkarımıza qarşı olan suyuqəsdi hərə bir formada təqdim edilir. Ona görə də bu informasiyaların qarşısının alınması üçün biz lazımi addımlar atıb qanunlarımızı daha da sərtləşdirməliyik. Mən hesab edirəm ki, cərgən şəkildə biz həmkarlarımızla birgə mübarizə aparmalıyıq və bunun qarşısını almalıyıq, heçnədən də çəkinmədən də çəkin həm xarici dövlətlərin Azərbaycanə yeritdiyi, həm İranın Səhər kanalının gecə gündüz Azərbaycan dövləti əleyhinə yeritdiyi bu informasiyalar, həm xarici də oturub erməni pullu alıb, erməni çörəyi yeyənləri yeritdi, həm də daxildə gündə bir kanal açırlar. O qədər sadələşib ki, gündə bir kanal açırlar, hara da bir kanal açıp bildiyin də danışır, bilmədiyində danışır.